Elə bizim ilahiyyatçımız Tural bəy buradadır. Bu haqda fikirlərini söyləsin, buyurun. Bəli, təşəkkür edirəm. Elə hər iki həmkarımız gözəl qeyd elədilər. Yəni, həqiqətən ailə ümumiyyətlə bir kiçik dövlət deməkdir. Belə deyək ki, elə müqayisə eləsək, ailə başçısı da elə sanki elə bil, o dövlətin, kiçik dövlətin rəmzi mənada təbii ki, rəhbər hesab olunur. Və hər şey təməl problemlərdən başlayır. Hər şeyin təməli, bir növrəsi düzgün qurulmalıdır, sağlam qurulmalıdır. Bu sağlam deyərkən də tək fiziki sağlamlıq nəzərdə tutulmamalıdır. Burada ümumi mənəvi sağlamlıqdan, hətta insanın əqidə sağlamlığından da söhbət. Təbii, ruhsa, belə bir misal da var ki, ruh sağlam bədəndə sağlam ruh olar və eyni zamanda sağlam mənəviyyatlı insanın da sağlam fizionomiyası, sağlam bədəni ola bilər. Çünki əsas insanın o keçmiş filosofların fikirlərində də var ki, fiziki sağlamlıqdan əvvəl onlar insanın mənəvi sağlamlığına önəm veriblər. Təbii ki, bu mövzu ətrafında daha geniş ətraflı müzakirələr aparmaq olar və həqiqətən də bu mövcud problemlərdən biridir bu indiki zamanəmiz üçün. Ailə məsələsi həqiqətən də müəyyən mənada ağrılı problemlərin yaşandığı bir mövzudur. Buna görə də burada bir çox yönümlərdə, yəni bu problemlərin mövcudluğu və bunların həlli yolları istiqamətində fikir söyləmək olar. Sadəcə dini tərəfdən mən bu məsələyə yanaşsaq, bu cür deyərdim ki, həqiqətən də müqəddəs İslam dinində, Quran-ı Kərimdə ailə məsələsinə çox böyük önəm verilibdir. Eyni zamanda ailə məsələsinin bir çox problemləri, sosial və digər məsələlər haqqında geniş ətraflı surələr var, ayələr var. Hətta deyərdim ki, Quran-ı Kərimin böyük bir hissəsi insanın ailə məsələlərinə həsr olunubdur və bu problemlərdən istər sosial olsun, istər iqtisadi məsələlər və digər ailə məsələlərindən bəhs olunur burada. Ona görə də bu qeyd olunan məsələ ətrafında mən onu deyə bilərdim ki, hər şeyi də fiziki xəstəliyə, sosial problemlərə bağlamaq düzgün deyil. Burada təməldən qurulanda düzgün qurmaq lazımdır ailəni. Bu geniş düşünülməlidir. Yəni, əvvəlcədən ailə qurulanda, onun indi son dövrlər belə bir məsələ də ortaya çıxdı ki, o hətta ailə quran cütlüklərin qanlarının yoxlanılması və onların sonradan. Təbii ki, bunlar da labüddür, bunlar da olmalıdır. Amma onunla bahəm yenə sözümün əvvəlində qeyd etdiyim kimi, əsas insanların xarakteri və xasiyyəti mənəviyyat uyğunluğu olmalıdır. Həyat baxışı eyni olmalıdır. Bəli, həyat baxışı eyni olmalıdır. Hətta bəzi unutmuşam adını hansı ölkədədirsə, hətta insanların bürçlərinə də önəm verirlər ki, onların ünsürləri uyğun gəlməlidir filan. Və bu cür məsələlərə diqqət olmalıdır. Demirəm ki, bu elə ümdə məsələdir, elə hər şey bunun üstündə qurulmalıdır. Yox. Və hər şeyi taleyin ümidinə də buraxmaq olmaz. Təbii ki, əvvəla müqəddəs İslam dinində dözümlü olmaq, səbirli olmaq əsas amallardan, əsas dinimizin hədəflərindən biridir ki, insan hətta intihar etmək İslam dinində qadağan, haram hesab olunur ki, insan intihar edərsə hətta onun, belə deyək də, dini mənbələrə görə ahirət dünyasında əzab çəkəcəyi göstərilir. Xüsusi olaraq mən burada abort məsələlərinə toxunuldu, o barəsində qeyd etmək istəyirəm ki, bir haşiyə çıxım burada. İslam dinini zuhur etməmişdən əvvəl Ərəbistan yarımadasında qız övladlarını, bəlkə də tarixdə tamaşaçılarımız, xalqımız bu haqda məlumatlıdır, yəni əksəriyyəti təbii ki, qız uşaqlarını torpağa dəfn edirdilər, hətta diri-diri. Bu, onların bir adət ənənəsi idi. Və Quran-ı Kərimdə bunun haqqında kifayət qədər tənqidlər var. Sanki onların bir milli adətləri idi ki, müharibə edirdilər, onlar tayfalar arasında savaşırdılar ki, qadının çox olması həm bu qadın, deyək o dövrdə, üzr istəyirəm, həm də heyvan kimi hüquqları tapdanırdı, alınıb satılırdı filan. Bu sahədə həm də ki, müharibə etmək üçün bunlara kişi lazım idi, kişilərin daha çox olmasını önəm verirdilər. Mən bunu nəyə görə misal çəkirəm ki, bunu müqayisə eləmək istəyirəm ki, bir növü indiki bu həmin abort məsələləri ilə həmin dövrdəki övladların torpağa dəfn edilməsi qədər böyük günahdır. Hətta Quran-ı Kərimdə Təkvir surəsində bir ayədə Allah Təala buyurur. O torpağa dəfn edilən qızdan soruşulacağı zaman o nə cavab verəcəkdir? Burada sual qoyurlar ki, nəyə görə Allah onu öldürəndən soruşmur, məhz öləndən soruşur? Axı, müəllim o tərəflərin daha gözəl bilər. Birinci, bu cinayəti törədən sorğuya çəkilməlidir. Deyir ki, Allah hətta o qədər qəzəb edir ki, onu qətlə yetirənə. Yəni, ona sual verib, onunla, belə deyək, cünsiyyət qurmaq belə istəmir. Məhz o zərər çəkmişi dindirir birinci. Yəni, bu təbii ki, bu günahın böyüklüyünü göstərən bir məsələdir. Ona görə də xüsusi olaraq qız övladlarının, biləndə ki, dünyaya qız övladı gələcək, bunların, belə deyək ki,
öldürülməsi, mən bunu bu cür adlandırıram. İndi onu başqa sahənin mütəxəssisləri nə cür qiymətləndirir, mən bilmirəm. Amma dində bu cürdür ki, hətta 3 ay 10 günündən sonra insana ana bətnində ruh verilir. Düzdür, bəzi ruhanilər qeyd edirlər ki, müəyyən zərurət halları olarsa, məsələn, olur da təbii ki, qadın elə bir problemlə üzləşir ki, ya böyrəklərində, müəyyən orqanlarında elə bir problemlər olur ki, onun hamilə vaxtı dünyaya övlad gətirərsə, da indi həyatı təhlükə arasında qalır. Bu istisna hallarda ola bilər ki, müəyyən razılaşmadan sonra, hər kəsin razılığından sonra bu məsələ icra olunsun. Amma da ənənəvi şəkildə bunun gedib insanın istədiyi vaxtı, istədiyi bir məqamda gedib övladını tələf etdirməsi, onu aradan götürməsi bu İslam dinində cinayət hesab olunur. Bu böyük günah hesab olunur. Bu küfr hesab olunur. Allaha üsyan hesab olunur ki, Allah əgər o ana bətnində övladın yaradılışını təqdir eləyib, belə deyək ki, ona qərar veribsə, Allah insan yaratmağı nəzərdə tutub, sən də Allaha qarşı gedib bu insanı məhv edirsən. Amma da bu gün razılaşarsınız mənlə ki, bu gün deyə vəziyyət çətindir, uşağın dünyaya gəlməsini istəmirlər ki, vəziyyətin çətinliyinə görə. Təbii ki, o da Quran-ı Kərimdə buyurur ki, deyir, siz onların bəzən sosial vəziyyətini, yəni onu ruzini verən Allahdır. Bir də bir loru da olsa bir misal demək istəyirəm. Deyir ki, əgər insan özü öz ruzisini qazansaydı, onda heyvanlar ac qalardı. Yəni, onlar heç bir işlə məşğul olmurlar, amma Allah onların ruzisini verir. Yəni, təbii ki, bu demək deyil ki, elə insan əlini qolunda sallayıb, səndən hərəkət, məndən bərəkət bu da var. Amma digər tərəfdən də belə məsələlərə gərək diqqət olunsun. Və öndə Nicat müəllim qeyd elədi, xüsusi olaraq onu mən vurğulamaq və təkrarlamaq istəyirəm ki, həqiqətən də hər şey təməldən başlayır və təməl qurulanda psixoloqla və xüsusi olaraq da hüquqşünasla bu məsələləri hər bir ailə quran şəxs olmasa da özü etməsə də bunu onun valideynləri, onun ailə rəhbərləri bu işləri görməlidirlər ki, həmin bu problemlər ilkin əvvəldən meydana gəlməsin və onların tövsiyələrini alsınlar. Əgər meydana gələrsə də Allah eləməmiş, ondan sonra da yenə təbii ki, məcburiyyət qarşısında onsuz da həmin o iki ixtisasın sahibinə müraciət edəcəklər. Elə ona görə də əvvəlcədən onların tövsiyələrini alsalardı, daha gözəl olardı. Təbii ki, biz ilahiyyatçılar, din xadimləri də tövsiyə xarakterli bəzi müqəddəs kəlamlarımızı, adət-ənənələrimizdən nümunələr deyirik, qeyd edirik və yenə də Nizat müəllimin fikrinə qayıtmaq istəyirəm ki, o milli adət-ənənələrimizdən bəhs etdi. Həqiqətən də bizim çox gözəl milli adət-ənənələrimiz var. Var idi, indi bəziləri haqqında var idi demək olar. Düzdür, Avropa dəyərləri, müasirlik, bunlar da öz yerində, bunların da öz yeri var. Lakin bəzi bizim xalqımızın xeyrinə, mənafeyinə olan milli mənəvi dəyərlərimizdən o Avropa dəyərlərinin xatirinə vaz keçmək də bu düzgün deyil. Çünki onun da əzabını, bəlasını sonra yenə də bizim cəmiyyətimiz çəkir. Məsələn, burada ağrılı mövzudur. O qədər belə geniş, ətraflı mövzudur ki, bunun haqqında çox danışmaq olar. Sizə də bu arada mən təşəkkür bildirirəm ki, xüsusi olaraq Dünya TV kanalının rəhbərliyinə və sizə ki, həqiqətən belə layihələr irəli sürüb bu faydalı, qiymətli, dəyərli mövzular ətrafında biz söhbət aparırıq ki, bizim cəmiyyətimiz də bununla maariflənsinlər. Hər şey tərbiyəyə bağlıdır. Valideyn öz övladına düzgün tərbiyə verməyəndə təbii məsələdir ki, gedir o başqa mənfi, negativ hallarla üzləşir. Axır aqibətdə də gəlir yenə də bu mövzusu ətrafında danışdığımız problemləri turş gəlir. İmam Əli əleyhissalam buyurur ki, Allah kimə ağıl veribsə ona nə verməyib ki, kimə də ağıl verməyibsə ona nə verib ki. Yəni, insan da bildiyimiz kimi ağla sahibdir. Ağıl deyilən onda bir xüsusiyyət var ki, o digər canlılardan fərqlənir. Ona görə də hər bir insan, hər bir fərd özü üçün ağlını işlətməlidir və düşünməlidir. Bu verilən tövsiyələrdən nəticə çıxartmalıdır ki, istər dinimizdən, istər müqəddəs deyək ki, kitablardan və adət-ənənələrimizdən, milli mənəvi dəyərlərimizdən və xüsusi olaraq da ki, biz indi təbii ki, bu tövsiyə xarakteri dini məsələləri biz deyə bilərik, amma bizim dövlətimiz dini dövlət olduğu üçün burada əsas hüquqi məsələlərə diqqət olunmalıdır ki, bunun hər hansı bir qarşılaşacaq məsələdə artıq hüquq o məsələləri həll eləyir. Onu nə ilahiyyatçı həll eləmir, nə belə deyək ki, həkim həll eləmir, nə bilsin. Hüquqi dövlət ona görə də hüquqi məsələlərə daha çox önəm verməyə tövsiyə edirəm.